Həmi bizə lazım idi, həm də elə vətənə lazım idi elə oğul. Vətənə lazım inqilabın yaratdığı və yaşatdığı tarix. Qoy vətən sağ olsun, vətən qoy başın həmişə uca tutsun. Vətənin başını ucaldan oğulun düşmən qarşısına çəkdiyi qorxu səddi. Həqiqətən də inqilab düşməni çəpər oldu. Düşmənə çəpər olub. Ölümün ən alisi ilə Tanrıya qovuşan kapitan İnqilab Quliyev. Evlad itkisi ilə barışardım və barışıram da. Ancaq dost itkisinə dözə bilmərəm. İnqilab mənim ən yaxın dostum oldu. Bir şəhidin əbədiyyət dastanı. 4 aprel.